ورحمه الله وبركاته. رقم 4 رقم 9 سليمان عليه السلام. Davud Aleyhisselam'ın 19 nəfər oğulları var. Onların içində Süleyman Aleyhisselam ilə Peyğəmbərlik, padişahlıq, ilim, miras olub qalan. Bu xəstədə Quran kərimdə bunday xəbər verilədi. Qəsəm ki, biz Davud'a və Süleyman'da ilim ata etdik. Onlar və onlar bizdə çox mömin bəndələrdən əfzəl qılıb qoyan zat Allah'a hamd və sənalar olsun dedilər. Süleyman'a peygamberlik ve ilim Davud'a varis oldu. Namun suresi 15-16 ayetler. Süleyman aleyhisselam Davud aleyhisselam'ın vefatlarından sonra tahta oturdular. O payda ular 13 yaşlıydılar. Süleyman aleyhisselam tahta oturgaç memleket rahbarları yu ahli ilimlerini çakırıp özlerdeki bar yetmə bayan qılıb aytib verdilər. Şu bilən birgə Süleyman aleyhisselam hayvanlar və quşlar dilini düşünəcəyinə, şeytanlar ins cinslərinə Allah Taala onlara itaatkar qılıb qoydu. Bir gün Süleyman aleyhisselam soxçuları bilən bir vadiyə yaxınlaşqanlarində cümalələrinin gəplərini eşitib qaldılar. Cümalələr tezraq inlərində yaşırınlar. Süleymanın soxçuları özləri bilməkən halda bizlərini basıb getişləri mümkün deyən xəbərini çündürəyətkəndi. Süleyman aleyhisselam bunu eşitgəc Allah da Allah'a şükür edib, heç kimdə yox, yana bir mənge boyun zəngdən verdi dua qızılar. Allah da Allah onlərkən şəmalərgə xacimin xüsusiyyətini verdi. Süleyman aleyhisselam qayarda xaxış bildirsələr, şəmal ham o şəyərdə yəsər idi. Şu bilən birgə Süleyman aleyhisselam xüsuslər tənindən cünyanikləri səbəbli öz qor aslərdə qısınan ham tərbəqlər idilər. Onlarının birə Xudxud ismi xoş idi. Rivayət qilişləri ki, Xudxud bir günə xüsuslər arasında yoxluqinə Süleyman aleyhisselam sezib qaldılar. Əgər ün kətkənəcə bura qüzurlu səbəb olmasa, onu qatdıq cəzalaşqa axt qıldılar. Aradan çox otmay, Xudxud sarayda payda boldu. Və əttim, ey Süleyman, mən səhəbə degən yurtdə boldum. O yerdə barca şəraitlər, həm də nazu nəymətlər var yurt ekən. O yerdə bir qız ismi ayol paçah hiçqilər ekən. Şeytan onlarını yoldan ürgənlik zəbəbdi. Onlar Allah da Allah'a ibadət qılışırdı. Şeytanca quyaşqa çoxanıb hayat keçirişmaqda dedi. Xudxud Süleyman aleyhisselam Xudxud sözünü qətkəz bu gəbini rastma ya ki yalqanlısına tekşirib görəmiz. Süleyman aleyhisselam bir xat bitirdilər. Bu xatını padişaha bir qız sarayda olub alıb təşvəsən və yanıdakı maslahatçılar bilən qanday maslahat qılganını ham bilib gələsən dedilər. Xudxud o yerga borib xatını tashlaganida bir qız uni ochib qarasa Alloh nomi bilan boshlangan bo'lib, u yerda yolg'izgina Allohga ibodat qilish va Sulaymonga ergashish haqida yozilgan edi. Süleyman aleyh bir qiz xatni o'qib bo'lgach, yonidagi maslahatchilar bilan maslahata boshladi. Süleyman bir ular biz o'zimizga yetarli kuch quvvatga egamiz, sen nima deb buyursang shunga tayyormiz deyishdi ular. Bu javobdan bir qiz Süleymanga qarshi urush ochishga tayyor ekanliklarini sezdi va urushning oqibati yomonlik bilan tugashini ularga tushuntirdi va o'z fikrini bayon qildi. Biz qimmatbaho hadiyalar bilan uni unga olib boramiz. Agar u hadiyani qabul etsa, u ham oddiy podshohlardan. Agar qabul etmasa, u holda uning payg'ambarligi ma'lum bo'ladi deyishdi, debdi bir qiz. Bir qizning elchilari hadiyalarni olib, Süleyman aleyhisselam
ularga borishganida o'zlarining yurti Sabaga qaraganda u yer chiroyli, kattakon binolar, son-sanoqsiz askarlar bor edi. Süleyman alayhissalom huzurlariga kelgach, Süleyman alayhissalom chiqib, "Men sizlardan moli dunyo so'rash emas, balki yolg'iz bino Alloh taologa ibodat qilish va menga ergashish haqida yozilgan edi. Bu moli dunyoyingizni podshohingiz Bilqisga olib boring va aytinglarki, yolg'iz Alloh taologa ibodat qilib, menga ergashsalaring yaxshi, ammo o'z kufr ishlaringda davom etsalaringiz, sanoqsiz askarlarni jo'natib, Saba diyoridan asir qilib olib keltiraman", dedilar. Bilqisning elchilari Bilqisga bu voqeani hikoya qilib berishibdi va Bilqis uni tushunib ketgach, Süleymonning huzuriga bormasa, oxiri yomonlik bilan tugashini sezibdi va Süleymonning oldiga borishga tayyorgarlik ko'rayotgan edi. Süleymon alayhissalom Bilqisning kelganini bilgach, Alloh taologa mo'jizasidan bayon qilish maqsadida Bilqisning taxtini olib kelishini buyuribdilar va taxtni ba'zi joylarini o'zgartirib qo'yishni ham buyuribdilar. Olib kelgach, taxtni ba'zi joylarini o'zgartirib qo'yishibdi. Bilqis uni ko'rgach, xuddi o'zining taxtiga o'xshar edi va o'zining taxtiga amin bo'lgach, "Men busiz ham sening payg'ambarligingni bildim va islomni qabul etdim debdi Bilqis va Allohga ibodat qilibdi. Bu haqida Qur'oni Karimda shunday zikr deyiladi: "Inni zalamtu nafsim vaslamtu ma'a Süleymana lillahi robbil alamin." Naml surasi 44. oyat.